Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Xəbər verdiyimiz kimi ötən gün Suriyada Türkiyənin 3 hərbçisi şəhid olub. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə hadisə Şanlıurfa sərhəd xəttində terrorçuların yerləşdirdiyi əldə hazırlanan partlayıcının işə düşməsi nəticəsində baş verib. Bundan sonra Türkiyə ordusu terrorçuların mövqeyinə cavab zərbələri endirib. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə PKK və PYD hədəfləri vurulub. Nəticədə 12 terrorçu zərərsizləşdirilib. Qazaxıstanın Almatı şəhərinin bəzi ərazilərində atəş səsləri eşidilir. Reporter Yanovosiya istinadən xəbər verir ki, polis əməkdaşları Almatının Baytursunov küçəsində bir nəfəri saxlayıblar. Ölkənin Daxili İşlər Nazirliyinin məlumatına görə ixtişaşların baş verdiyi bölgələrin demək olar ki, hamısında vəziyyət sabitləşib. Asayişin bərpası üzrə əməliyyat davam edir. Kommunal obyektlərin işi bərpa olunur. Qazaxıstanda hazırda fövqəladə vəziyyət rejimi qüvvədədir. Xəbər verildiyi kimi Qazaxıstanda baş verən etirazlar səbəbindən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı tərəfindən asayişin nəzarətə alınması üçün hərbi birləşmələr göndərilib. Ermənistan tərəfindən göndərilən 70 nəfər hərbiçilər arasında qadın hərbiçilərində olduğunu əks etdirən fotolar Telegram kanallarında sürətlə yayılaraq gülüş obyektinə çevrilib.